Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Ukrayna lideri Zelenski dünyanı sarsıdan görüntülərə səhnə olan Buçaya səfər edib. Ukrayna prezidenti Rusiya ilə sülh danışıqlarının davam edib etməyəcəyi sualına bəli, biz diplomatik və hərbi səylərimizi davam etdirəcəyik cavabını verib. Ukraynanın Nikolayev şəhərinin Rusiya qoşunları tərəfindən atəşə tutması nəticəsində uşaq xəstəxanasında olan bir uşaq və bir kişi həlak olub. Ticarət mərkəzinə düşən mərmi nəticəsində daha 9 nəfər ölüb, 61 nəfər yaralanıb. Oxu24.com Unyana istinadən xəbər verir ki, bu barədə Nikolayev vilayət dövlət administrasiyasının rəhbəri Vitali Kim bildirib.